İşğaldan azad olunmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatlarında iştirak etmək üçün Rusiya Fövqəladə Hallar Nazirliyinin növbəti protexniklər qrupu ölkəmizə gəlib. Rusiya Fövqəladə Hallar Nazirliyi martın 24-də Azərbaycan Respublikasının ərazilərinin minalardan təmizlənməsini həyata keçirən dəstənin şəxsi heyətinin rotasiyasını yerinə yetirir. Ərazilərin partlayış təhlükəli əşyalardan təmizlənməsi işlərini davam etdirmək üçün 25 nəfərdən ibarət qrup gəlib. Gəncə Beynəlxalq Hava Limanında Rusiyalı pirotexnikləri Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin rəisi Polkovnik Mirəli Feyziyev qarşılayıb. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin Rusiya Federasiyası Mülki Müdafiə, Fövqəladə Hallar və Təbii Fəlakətlərin Aradan Qaldırılması Nazirliyi ilə birgə razılaşmasına əsasən Azərbaycan işğaldan azad olmuş ərazilərində minalardan təmizləmə fəaliyyəti davam etdirilir. Hal-hazırda növbəti pirotexnik qrup Azərbaycan Respublikasına gəlmişdir. Həmin qrup Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin pirotexnikləri ilə birlikdə işğaldan azad olmuş ərazilər minalardan və partlayış təhlükəli əşyalardan təmizlənməsi fəaliyyətini həyata keçirəcəkdir. Qeyd edək ki, bu qrup artıq 3 aylıq fəaliyyətini başa vuraraq Rusiyaya geri dönən digər qrupu əvəz edəcək.